O günahkar kulunu anda sığar ki cahan. Ben bu cahana sığmazam. Cüher ila mekan menem. Kövn mekana sığmazam. Zerre menem, güneş menem. Şaur ile pencüşeş menem. Sureti gör beyan ile, çünkü beyana sığmazam. Erş ile perşü kafünün, mende bulundu cümle çun. Kes sözünü ve etsen ol, şerhü beyana sığmazam. Kimse cümanı sen ile, olmadı hakk ile biliş. Hakkı bilen bilir ki ben, sen cümanı sığmazam. Hakka gel. Hak mendedir. Hakiki olan Allah. Eğer Allah'sansa bəs rəngin niyə salır? Bədbəxt. Sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə əlbəttə saralar.